Bilik din sənə doğru yol göstərər. Tapar bu yol ilə nicatı bəşər. Əgər dərdinə axtarırsan əlac, səni zillətə salmasın ehtiyac. İtayət qıl hər işdə Peyğəmbərə, yaman fikri qəlbindən at bir kərə. Demiş vəhyü tənzilləri göndərən, bizə əmr ilə nəhyə yol göstərən, mürsəl nəbidən sonra mötəbər, Əbu Bəkirə tay olmamış bir nəfər. Ömər dini İslam'a verdi rəvac, müsəlmanlığın başına qoydu tac. Çatıb vəsb üçün Osman'ın növbəti, həm izzəti vardı, həm isməti. Xəlifə olub növbəti Əli, Muhammed onu vəsb edibdir, bəli. Demiş ki, Əli olmasaydı əgər, qazanmazdı İslam bunca zəfər. Mənəm elin şəhri, Əlidir qapım, necə mən bu sözlərdə nöqsan tapım? Bu sözlərdə məna dərindir, dərin, dilindən çıxıbdır o Peyğəmbərin. Muhammed Güneş, dostları aydılar, onun dinini doğru yol saydılar. Mənəm Əhl-i Beytin qulu hər zaman, onun vəsvidir hər qula imtihan. Bu dünya geniş bir dənizdir ki var, gecə gündüz onda coşar dalğalar. Dəniz içirə yetmiş gəmi seyr edər, hamı yelkən açmış, üzər, hey gedər. Bəzənmiş gəlin tək böyük bir gəmi, edib hüsnünə valeh o aləmi. Onun sərnişini nəbidir, vəli, Muhammeddir, övladı bir də Əli. Bu dəryaya salsan ağıllı nəzər, nə sahil görərsən, nə dibdən əsər. Coşur hər zaman, susmayır dalğalar, belə bir dənizdə hamı qərq olar. Əgər mən boğulsam, nəbi var, vəli, yetər dadıma hər ki dost Əli. Əlimdən tutar tacı təxt sahibi, zəfər bayrağı, nurlu bəxt sahibi. Əlimdən tutar tacı təxt sahibi, zəfər bayrağı, nurlu bəxt sahibi.